Qazaxda qol güləşi üzrə turnir keçirilib. 2016-cı ilin aprel döyüşlərində şəhid olmuş qazaxların xatirəsinə keçirilən növbəti turnir Qazax Olimpiya İdman Kompleksində baş tutub. Əvvəlcə şəhidlərimizin xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Turnirə Azərbaycan dövlət himninin səslənməsi ilə start verilib. Mərasimdə çıxış edən aprel şəhidi Mühit Orucovun atası Qurban Orucov və şəhid Elvin Namazovun atası Məmməd Namazov şəhidlərimizin xatirəsinə keçirilən bu cür tədbirlərin onların ailələri üçün eyni zamanda gənc nəslin vətənpərvər ruhda böyüməsində böyük önəm daşıdığını qeyd edib, təşkilatçılara ailələri adından minnətdarlıqlarını bildiriblər. Sizin bu kollektivə, bu burayı təşkil edən idman kompleksinə minnətdaram, çox sağ olsunlar. Şəhidlərimizi yad edirlər. Mən yenə öz ailəm adından bu turniri təşkil edənlərə öz minnətdarlığımı bildirir. Gəncliyin Təşəbbüsü İctimai Birliyinin sədri əməkdar Məşqçi Azərbaycan Qol Güləşi Federasiyasının Qazax rayonu üzrə nümayəndəliyinin rəhbəri Azər Əliyev bu cür turnirlərin keçirilməsində əsas məqsədin gənc nəslin sağlam böyüməsi, vətənimizin müdafiəsi uğrunda şəhid olanların gənclərə tanıdılması və ən əsası onların vətənpərvər ruhda böyüməsi olduğunu deyib. Layihəmiz aprel ayının 1-dən başlamışdır. Məqsədimiz aprel döyüşlərinin Qazax rayonunda şəhid olmuş 2016-cı ildə şəhid olmuş şəhidlərimizin xatirəsini yad etmək və aprel ayından bir sıra silsilə yad tədbirlər keçirdik. Bu da sonuncu tədbirimiz oldu. Şəhidlərin məzarlarını ziyarət elədik, ailələrini ziyarət elədik və mini futbol turniri keçirdik. Bu gün isə qol güləşi üzrə zona birinciliyi idi və çox yüksək səviyyədə keçdi turnirimiz. Qeyd edək ki, turnirdə Bakı şəhərinin idmançıları da daxil olmaqla qərb rayonlarından Samux, Tovuz, Axstafa, Qovlar şəhəri və Qazax rayonunun 8 komandasından 150 nəfər idmançı iştirak edib. Turnirin qalibləri diplom, medal və hədiyələrlə mükafatlandırılıb. Şalə Bayramlı, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Qazax.